Salam dostlar, xoş gördük hər birinizi. Gəlin indi 17 növrəli testlərin Correction of Errors dərsinin testlərinin izahını həyata keçirdik. 17.1-ci testdən başlayaq. 17.1-ci testdə buyurur da debit side of trial balance total 800 more than credit side. Yəni sınaq balansının debit tərəfi kredit tərəfindən 800 çoxdur. Which one of the following errors would fully account for the difference? Yəni, verilənlərdən hansı tam olaraq bu fərqi aradan qaldırar? Yəni, belə deyək də, yəni, verilənlərdən hansının düzəldilməsi bu fərqi aradan qaldırar əslində? Yəni, bu o deməkdir ki, verilən səhvlərdən hansına görə bu fərq əmələ gəlmiş ola bilər. Baxın, bu o deməkdir. İndi, gəlin bir-bir bütün səhvlərə baxaq. Excel faylda hər birinin həllini həyata keçirdi. Burada Excel faylda gördüyünüz kimi sınaq balansında debit tərəf, kredit tərəfdən 800 çoxdur. Gəlin bir-bir bütün variantların üstündən keçir. The order is paid for plant maintenance has been correctly entered in the cash book and credited to the plant asset account. Buyurur ki, 400 revenue, plant maintenance revenue expenditure-dir. Yadda saxlayın. Yəni, təmir xərcidir. 400 dollarlıq təmir xərci, belə deyək, has been correctly entered in the cash book. Bu deməkdir ki, yəni, cash book, bu double entry-nin cash tərəfi düzgün yazılıbdır. And credited to the plant asset account. Və götürüb, belə deyək də, debit eləmək əvəzinə kredit edibdilər plant asset account-u. Belə deyək, double entry-si, double entry-sini biz true-false şəklində yazaq mı? Uşaqım. Elə daha anlaşıqlı olacaq. Qayıdaq Excel fayla. 400 paid for plant maintenance. Yəni, plant maintenance-ə görə edilən 400 dollarlıq ödənişin double entry-si necə olmalıdır? Gəlin true versiyasını yazaq. Plant maintenance-ə görə mən ödümü belə deyək, ödəniş eləyirəmsə, plant maintenance-ə görə. O zaman mənim double entry-im credit cash, debit, belə deyək, expense olmalıdır. Yəni, bayaqda qeyd etdiyim kimi revenue expenditure olduğuna görə 400 və 400. Mən iki testləri həmişə belə deyək, geniş şəkildə uzun izah edirəm. Sonraki testləri də isə birinci izah elədiyim testlərdəki nüansların üstündən belə deyək, qısa şəkildə keçərək izahatı davam elətdirir. Ona görə biraz səbirli olun. Yəni, maksimum dərəcədə detallı şəkildə mən izah eləməyə çalışacağım testi. Və debit, expense, credit, cash. Ancaq biz nə eləmişik? Götürüb cashbook-a doğru daxil eləmişik double entry-ni. Ancaq credited to the planned asset account. Biz götürüb. Credit cash-ı düz yazmışıq, yəni aktual olan hissədə, yəni false versiya nədir? Credit cash, bunu düz yazmışıq və götürüb eyni zamanda da biz debit expense yazmaq əvəzində debit non-current asset yazmışıq. Yəni non-current asset-in dəyərini artırmışıq əslində. Yəni daha detallı şəkildə yazmıram bu double entry-ni, yəni ümumi hesab edirəm ki, anlaşılır. Credit. İndi gəlin, belə edək, biz belə yazanda, bunu biz kredit edək, biz bunu bu formada yazanda nə baş verir? Bir fikirləşin, biz bunu bu formada yazanda, əslində, bizim kreditlərimiz, fikir verin, daha çox olur. Yəni, kredit tərəf debit tərəfdən 800 çox olur, nəyə ki, debit tərəf kredit tərəfdən 800 çox olur. Ona görə, bu bizim cavabımız ola bilməz. İndi keçək. Növbəti variantın izahatını həyata keçəkdir. Növbəti variantda buyurur, credit not issued to a customer 400 has been debited to trade receivables. Biz müştəriyə, belə deyək, credit not göndərmişik. Əgər biz müştəriyə credit not göndəririksə, bu o deməkdir ki, belə deyək, müştəriyə credit notun göndərilməsi nə deməkdir, uşaqım? Müştəriyə kredit notun göndərilməsi o deməkdir ki, müştəri bizə satdığımız malı geri qaytarır və müştəri bizə satdığımız malı geri qaytarırsa, bu geri qaytarılmanın double entry-si doğru variantda necə olmalıdır? Onu qeyd edək. Müştəri mənə ona satdığım, nisiyə satdığım malı
Burada elbette ki kredit notdan və receivable'dan, trade receivable'dan söhbət gedirsə, deməli nisiyə satışdan söhbət gedir. Nisiyə satdığı malı geri qaytarırsa, mən həmin müştəridən olan alacağımı siləcəm. Debit, receivables və eyni zamanda da müştəriyə elədiyim satışı geri qaytaracağım. Belə deyək, daha doğrusu kredit receivables üzrə istəyirəm. Kredit receivables. Və debit elədiyimiz satışın həcmini azaldacaq. Debit sales bu formada nə qədər? 400 və 400 bu formada. Və bundan əlavə qeyd edeyim ki, biz nə eləmişik əslində? Biz götürüb, belə deyək, 400-ü trade receivable-a kredit eləmək əvəzinə debit eləmişik. Yəni, biz bu formada yazmışıq əslində. Aktual variant budur. Debit sales-dan bağlı bir söz demir. Demirsə, deməli, debit sales tərəfi double entry-nin düzgün yazılıbdır. Ancaq credit receivable isə düzgün yazılmayıb. Debit receivables yazılıbdır. Və debit receivables-ımız da olub nə qədər? 400. Bəli, bu səhv əslində bizim cavabımızı ödəyir. 2 dənə debit yazmışıq, debit kredit yazmaq əvəzinə. Ona görə də sınaq balansının debit tərəfi kredit tərəfdən 400-400, yəni cəmi 800 çox olubdur nəticə etibarilə. Davam edək. A receipt of 800 of commission receivable has been omitted from the records. 800 ümumiyyətlə belə deyək, receivable hesabatlarda yazılması ümumiyyətlə belə deyək, commission receivable ümumiyyətlə yaddan çıxarılıbdır. Yadınızda saxlayın, əgər bir transaksiyanın maliyyə hesabatlarına daxil edilməsi, ilkin kitablara daxil edilməsi ümumiyyətlə yaddan çıxarılırsa, o zaman nə debit tərəfdə qeyd aparılır, nə də kredit tərəfdə. Yəni, belə deyək, buna görə disbalans yaranmır. Buna görə disbalans yaranmır. Belə bir errordur ki, buna görə disbalans yaranmır. Baxıq D bəndinə. D bəndində burada petty cash balance 800 has been omitted from the trial balance. Yadınızda saxlayın, petty cash-i biz sınaq balansının debit tərəfində yazırıq. Çünki əlimizdə olan cash-i, pulu, aktivi göstərir. Və əgər mən həmin o pulu yazmağı yaddan çıxartmışamsa, onda gerək debit kreditdən az görsənsin. Nəinki kredit debitdən. Ona görə də D bəndində bizim düzgün cavabımız deyil. 17.1-ci testin izahı belə, indi isə keçək 17.2-ci testin izahatını həyata keçirilir inşallah. 17.2-ci testdə buyurur, Bookkeeper of Perry made the following mistakes. Perry'nin bookkeeper, yəni accountant mühasibi aşağıdakı səhvləri eləyibdir. Sales returns, biz belə eləyəcəyik. True, false correction formasında misalın izahatını həyata keçirdəcəyik. Birinci növbədə biz, dostlar, götürüb hər bir əməliyyatın true versiyasını yazıq, qeyd eləyək. Hər bir əməliyyata ayrı-ayrılıq bə. Məsəl üçün, birinci əməliyyata baxıq. Birinci əməliyyatda buyurur ki, sales returns of 384 were credited to purchase returns account. Birinci gələn 384 sales returns-ın true versiyasını yazaq, dostlar. 384 sales returns. Bunu buradan silim. Sales returns-ın doğru double entry-si belədir. Debit sales returns, credit receivables. Biz nə eləmişik? Biz götürmüşük, belə deyək, sales returns debit tərəfində sales returns yazmaq əvəzində götürüb onu credit purchase returns yazmışıq. Baxın bu formada debit sales returns əvəzinə səhvən götürüb yazmışıq credit returns və o da 384 məbləğində. 384 credit receivable-a dəymirəm. Çünki niyə? Əgər adı çəkilmirsə credit receivable tərəfin, deməli receivable tərəf düzgün yazılıbdır. Ondan bağlı bir problem yoxdur. Belə deyək, bu tipli səhvlər eləyəndə fikir verin, kredit, kredit. Bir dənə avtomatik debit tərəfdə suspense
account yaradırıq. Sysmas account da yaratmağın məqsədi budur ki, sınaq balansındakı bərabərliyi qoruya bilə, müvəqqəti də olsa, yəni səhv düzəldənə qədər. Ki, zaten səhvi düzəldəndə bu Sysmas account-u da biz siləcəyik. Sysmas account-unda məbləği bərabər olur. Bu ikisini cəminə debit tərəfdə 768. İndi gəlin bu səhvi düzəldək. Credit receivable-a dəymirik, çünki bununla bağlı bir səhv yoxdur. Ancaq baxın, bu credit purchase returns yazmışıq səhvən. Onu düzəldib debit eləyək. Debit purchase returns yazaq. 384. Və eyni zamanda mən götürüb debit sales returns yazmalıydım. Ancaq yazmamışam səhvən. Baxın, burada yoxdur heç yerdə. Nə eləmək lazımdır? Yazmaq lazımdır. Yazıram debit sales returns. Nə qədər? 384. Yazdım və eyni zamanda da götürürəm, belə deyim, suspense account yaratmışdım bu səhvə görə və artıq bu səhvi mən düzəltmişəmsə, həmin suspense account-u da silməliyəm. Debit də yaratmışdım, kredit də silirəm. Suspense account 768. Baxın bu formada. İndi isə keçək ikinci səhvi düzəldək. İkincidə buyurur ki, purchase returns 296. Gəlin elə purchase returns 296-nı doğru double entry-sini yazaq. Purchase returns 296-nı double entry-si belə olacaq şeylar. Debit payables 296. Düzəldək buradan, səliqəyə görsənsin. Credit purchase returns 296 bu formada. İndi isə səhvimiz nədir? Gəlin səhvimizə baxaq. Deyir, purchase returns 296 yazmaq əvəzinə götürüb debit sales returns yazmışıq. Əla. Gəlin indi qeyd eləyək. Götürüb debit sales returns yazmışıq. Yazmışıq debit sales returns. Nə qədər? 296 qədər. Və debit payable ilə bağlı bir şey demir. Deməli, burada bir səhv yoxdur. False versiyada belə biz bu debit payables-ı düz yazmışıq. 296. Və fikir verdiyiniz kimi burada da suspense account-a ehtiyac olacaq. Credit suspense account yaradıram. Yaratdım. Və suspense account-da əlbəttə ki, bu ikisinin cəminə bərabər olacaq. Üstə gələk, bu. 592. İndi gəlin səhvi düzəldək. Səhvimiz nədir? Səhvimiz budur ki, biz, belə deyək, debit sales returns yazmışıq səhvə. Onun səhvi düzəltmək üçün həmin onda debit sales returns-ü kredit eləmək lazımdır. Yazaq kredit sales returns nə qədər? 296 bu formada. Bundan əlavə, biz götürüb credit purchase returns yazmalıydıq, ancaq yazmamışıq. Nə eləmək lazımdır? Yazmaq lazımdır. Credit purchase returns 296 və suspense account-u da bu errora görə yaratdığımız suspense account-u da indi silək. Credit də yaratmışdıq, debit də silirik. Suspense account nə qədər? 592. İndi baxaq görə cavabı bizdən nə formada istəyir. Cavabı fikir verin, bircə dənə double entry ilə istəyir. Yəni, hər birinin ayrı-ayrı double entry-sini istəmir correction-ların. Bircə dənə correction istəyir. Onda biz bu correction-ları ümumiləşdirək. Ümumi bir correction əmələ gətirək burada. Baxın, purchase return-lərimizə baxaq. Bizim bir dənə debit purchase return-ımız var, bir dənə credit purchase return-ımız var. Bizim purchase return-ımız debit kreditdən çox olduğuna görə qalıq debitdə qalacaq. Debit purchase returns 384-dən çıxıram 296. Və cavab verir mənə 88. Purchase return-ləri yazdım, indi sales return-ləri yazdım. Mən debit sales return-ım var, credit sales return-ım var və debit sales return-ım credit sales return-dən çox olduğuna görə qalıq elə debit sales return-də qalacaq. Buradan düzəldək. Və elə o da 88 olacaq. Və suspense account-a baxaq. Credit suspense account, debit suspense account-dan çoxdur. Deməli,
Kredit suspense account daha çox olduğuna görə o qalacaq. Nə qədər hesablayaq? Yəqin ki, 88'in 2 misli qədər olacaq. Çıxılsın. Bu. Verdi 176. Cavabımız olmalıdır. Debit purchase return 88. Credit sales return 88. Credit suspense account. Daha doğrusu debit purchase return, debit sales return 88. Gördüğünüz gibi credit suspense account 176. Cavabımız burada olmalıdır. B bəndi. Gəndi görək cavabımız həqiqətən də B bəndidirmi? Bəli. İkinci cavabı B bəndidir. Bu belə. İndi keçək. Üçüncü testin izahatını həyata keçirdik. Üçüncü testdə nə buyurur? Buyurur ki, komponentin sınaq balansı düz gəlmir. Hala, götürək bu məbləğləri belə deyək. Çıxaq bir-birindən və yazıq. Gördüyünüz kimi, debit tərəf, kredit tərəfdən çoxdur. Biz Excel faylda bunu bu formada işləyək. Götürək, debit tərəf, kredit tərəfdən çoxdursa, debit tərəfdə, baxın, bu məbləğdə bu məbləği çıxaq. Ki, bilək ki, fərq nə qədərdir. Aha, Excel yenə əsəbləşdi. Əla, düzəldi. Deməli, debit tərəf, nəticə itibarilə kredit tərəfdən 7182 qədər çoxdur. İndi buyuracaq ki, which one of the following errors could fully account for the difference? Yəni, verilən səhvlərdən hansını düzəltsək, aradakı fərq aradan qalxar və yaxud da bu fərq aşağıdakılardan hansına görə yaranmışdır. Birinciye baxaq, albende. Omission from trial balance, so balance on the insurance expense account 7182. Belə deyək, insurance expense accountudur və debit accountudur. Yəni, mən debit accountu yazmağı yaddan çıxartmışamsa, onda gerək sınaq balansında kredit tərəf, debit tərəfdən çox olsun. Amma mən buradan görəm ki, mənim debit tərəfim kredit tərəfimdən çoxdur. Ona görə cavab A bəndi deyil. B-yə baxaq, settlement discounts received from suppliers 3591 were credited in error to the purchase returns account. Əla, gəlin bunu biz, belə deyək, double entry-sini yazaq. Excel faylımıza qayıdaq və Excel faylda mən artıq onun double entry-sini yazmışam. Discount received-in düzgün double entry-si belədir, yadda saxlayın. Debit payable, credit discounts received. Ancaq biz nə edəmişik? Götürüb, belə deyək, credit discounts received yazmaq əvəzinə credit purchase yazmışıq. Purchase account-u credit eləmişik. Ancaq debit tərəfindən işimiz olmayıb. Niyə görə? Çünki adı çəkilmir double entry-nin bu tərəfini. İndi belə deyək, biz sadəcə götürüb bir kredit akkauntu, digər kredit akkauntu yazmışıq. Bu səhvə görə sınaq balansında disbalans əmələ gəlmir. Disbalans əmələ gəlmirsə, deməli, nə eləmək lazımdır uşaqlar? Double entry-də nəsə bir, belə deyim də, disbalans əmələ gəlmirsə, deməli, bizdə bu sınaq balansında fərq yaratmır uşaqlar. Ona görə keçirəm. Üçüncüyə, C bəndinə, no entries made in the records for cash sales, totaling 7182. No entries deyir, elə deyil. No entries deyirsə, deməli, ümumiyyətlə, ilkin yazılış kitablarına bu double entry ilə bağlı nəsə bir məbləğ daxil edilməyibdir. Məbləğ daxil edilməyibsə, o zaman nəsə bir düzəliş eləməyə də ehtiyac yoxdur. Birinci növbədə, ikinci növbədə də sınaq balansında nəsə bir disbalans əmələ gəlmir. D bəndinə baxaq. The return outwards total of 3591 was included in the trial balance as a debit balance. Return outwards nədir? Return outwards alış edirik. Alışımızı geri qaytarırıq. Yadınızda saxlayın. Alışımızın geri qayıtması nədir? Kreditdir. Çünki sizin alışınız debitdir. Purchase. Elə deyil. Purchase-in geri qayıtması nədir? Purchase returns kreditdir. İndi mən purchase returns kredit 3591 yazmaq əvəzinə nə eləmişəm? Gəlin, bunu biz Excel faylda yazaq. Mən, belə deyək, yazmalıydım nə? Daha doğrusu, bunu silməyə ehtiyac yoxdur. Bunları sadəcə silək. Mən 3591 debit payable credit purchase returns yazmalıydım. Kreditində qeyd eləyək. Ancaq mən nə eləmişəm? Mən götürmüşəm. Credit Purchase Return yazmaq arasında Debit
Purge returns yazmışım. Ve debit payable tərəf haqqında bir şey demir. Demirsə, deməli biz onu düz yazmışıq. Və debit debit yazmışıq, debit kredit yazmaq əvəzinə. Ona görə də debit tərəf nəticə itibarilə kredit tərəfdən 3591-in 2 misli qədər, yəni 7182 qədər çox olubdur. Bu belə. Ona görə bizim cavabımız olacaq D bəndi uşaqlar. Buradan da cavabı yoxlayaq. Bəli, cavabımız düzdür. İndi keçək 17.4-cü testin izahatına. 17.4-cü testdə buyurur ki, debit side of a trial balance totals belli more than the credit side. Sınaq balansının debit tərəfi kredit tərəfindən 50 çoxdur. Which one of the following could this be due to? Verilənlərdən hansına görə bu ola bilər? A bəndinə baxaq. Purchase of goods for 50 being omitted from the payables control account. Belə deyək, cavabımız A bəndidir əslində. Buradan da gördüyünüz kimi, digər cavablara baxmayacağım. Məncə ehtiyacı yoxdur. Niyə görə A bəndidir? Çünki alışın double entry-si nədir? Alışın double entry-si debit purchase, credit payables-dır. Nisiyə alışın, elə mi? Payable account deyilsin, deməli nisiyə alışdan söhbət gedir. Və burada əgər payable control account-da entry etməyə yaddan çıxartmışıqsa, deməli yalnız debit tərəfi yazmışıq. Ona görə də debit tərəf kredit tərəfdən çox olubdur. Digər variantları da özünüz baxın dostlar və səhvləri üzə çıxartmağa çalışın. Niyə görə səhv olduğunu sübut eləməyə çalışın. Doğru cavab burada A bəndidir. 17.5-ci testə baxaq. Buyurur ki, which one of the following is an error of principle? Verilənlərdən hansı error of principle-dır? Errors of principle nədir uşaqlar? Errors of principle budur ki, siz götürürsünüz, belə deyim, SOP hesabatına göndərməli olduğunuz hansısa bir məbləği göndərirsiniz SPL hesabatına. Burada ona uyğun olan cavab hansıdır? Gəlin baxaq. Plant and machinery purchased was credited non-current asset account. Burada elə bil ki, hər şey ilə SOP hesabatı daxilində qalıbdır. Gördüyünüz kimi, plant and machinery purchased was debited to purchase account. Bəli, purchase account SPL hesabatında olur. Cost of sales-in hesablanmasında. Elə deyil. Cost of sales-in hesablanmasına gedir, daxil edilir. Və elə bil ki, plant and machinery-ni almışsınız, hansı ki bunu siz SOP hesabatında non-current asset-lərinin daxilində təsnifləşdirməlisiniz. Ancaq siz bunu SPL hesabatına göndərmişsiniz. Ona görə də siz prinsipcə səhv eləmişsiniz. Errors of principle eləmişsiniz. Buradan da gördüyünüz kimi 17.5-ci testin cavabı B bəndidir. C bəndindən baxaq. Plant and machinery purchased was debited to the equipment account. Yenə SOP hesabatına olmalı şey SOP hesabatına göndərmişik. Sadəcə olaraq accountun adını səhv qeyd eləmişik. D bəndində buyurur ki, plant and machinery purchased was credited to the equipment account. Belə deyə, yenə də SOP hesabatı daxilində qalıb, ancaq debit yazmaq əvəzinə biz kredit yazmışıq. 17.6-cıya baxaq. 17.6-cıda nə buyurur? 17.6-cıda buyurur ki, what is an error of commission? Cavabımız C bəndidir burada uşaqlar. An error where one side of a transaction has been recorded in the wrong account and that account is of the same class as the correct account. Aha, nə buyurur bizə? Buyurur ki, error bu elə bir səhvdir ki, əməliyyatın, belə deyim, bir tərəfi, one side of a transaction has been recorded in the wrong account. Yanlış accountda qeyd olunur. Yəni elə bil ki, and that account is the same class as the correct account. Bu nə deməkdir? Siz burada errors of commission-ın növləri çoxdur. Errors of commission növlərindən biri budur ki, əgər siz accountun adını səhv yazırsınızsa və öz klassifikasiyası daxilində qalırsa, o zaman bu errors of commission-dır. Əgər klassifikasiyası daxilində qalmasa, məsəl üçün SPL-ə göndərməli olduğunuz məbləği SOP hesabatına göndərsəniz, ancaq yenə də bir debitə başqa debit accounta yazmışsınız, bu olacaqdır errors of principle. Baxın, burada errors of principle və errors of commission arasındakı incə bir nüans var. Onu başa düşməyə çalışın. Ona görə cavabımız olacaq C bəndi. Errors of commission-ın bir növü də budur. Baxaq A bəndinə. An error where transaction has not been recorded. Bu errors of omission-dır.
Ondan sonra B bəndinə baxaq. An error where one side of transaction has been recorded in the wrong account and that account is a different class. Different class deyirsə, o zaman bu errors of principle-dur uşaqlar. Ona diqqət edin. D bəndinə baxaq. An error where the numbers in the posting have been transposed. An error where the numbers in the posting have been transposed. Bu deməkdir ki, transposition səhv edirsiniz. Yəni, 2 rəqəmi yerini səhv salırsınız. 2 rəqəmi yerini səhv salanda, o zaman bu səhv olacaq errors of transposition. Yəni, bu da ariza bir səhv növüdür. Lakin, errors of commission olmayacaq. 17.7-ci testə baxaq. 17.7-ci testə nə buyurur? Buyur ki, where a transaction is entered into the correct ledger, but the wrong amount is used, what is the error known as? Şöyle, burada belə deyək, errors of commission da var, errors of transposition da var. Ancaq daha ümumi desək, həm errors of commission, həm də errors of transposition kimi səhvlərin ümumi adı, errors of original entry-dir. Yəni, adi rəqəm daxil etmək səhvi deməkdir bu. Yəni, əgər biz belə də rəqəmi wrong amount yazırıqsa, yanlış məbləğ yazırıqsa, o zaman bu errors of commission da ola bilər, errors of transposition da ola bilər. Ancaq bunun ən ümumi şəkildə adı errors of original entry-dir. Yəni, adi rəqəm daxil etmək səhvi etmişik. Ona görə 17.7-nin cavabı olacaq B bəndi. İndi isə keçək 17.8-ci testin izahatını həyata keçirdək. 17.8-ci testə nə buyurur? Buyurur ki, company statement of profit or loss and other comprehensive income for their ended 31 dekabr 2014 showed in net profit 83.600. Qısaca, belə hesabatınızı göstərir ki, bizim ilərcində olan profitimiz 83.600-dür. Və sonra buyurur, it was later found that 18.000 paid for the purchase of a motor van had been debited to motor expense account. Və ardıca da buyurur ki, belə deyək, bu profit elə formalaşıb ki, biz 18.000 elə bil ki, non-current assetimizi götürüb expense olaraq tanımışıq və ondan sonra bizim profitimiz formalaşıbdır, 83.600. Və buyurur ki, it is the company's policy to depreciate motor vans at 25% per year. Və biz də motor vanı illik 25% amortizasiya edirik. Full year charge in the year of acquisition. Və alış ilində də proportional hesablamırıq. Bütöv 25% amortizasiya həyata keçirdirik. Və buyurur ki, what is the company's net profit after adjusting for this error? Və buyurur ki, şirkətin bu səhvi düzəltdikdən sonra belə deyək, adjust edilmiş profiti necə olacaq? Gəlin, birinci biz bu səhvi qeyd eləyək birinci növbədə. Bu səhvi qeyd eləyək, şuralar. Excel faylımızda 17.8-ci testin izahatını həyata keçirdək. Baxın, indi bizdə vəziyyət necədir? Biz götürüb, belə deyim, true-false etmədən, mən bu misalı sadə şəkildə sizin üçün həll edəcəm. True-false etmədən. Baxın, mən burada SPL hesabatında qurmuşam, SOFP hesabatında qurmuşam. Siz SOFP hesabatında, belə deyim, bu hissəyə və burada da non-current asset qeyd eləyəcəm və bu hissəyə fokuslanarsınız. Bu hissədə mənim opening capitalım, profitim və bir də closing capitalım var. Bunu belə qeyd eləyək. Bu formada qeyd edirik. Altdan xətt. Burada isə bu profit, baxın, burada SPL hesabatından gəlir və mən motor expense-i 18.000 tanımışam. Gördüyünüz kimi və mən profitim formalaşıb 83.600 olubdur. Və burada da mən qeyd eləyəcəm nəyi, uşaqlar? Burada mən qeyd eləyəcəm true profiti və false profiti eyni zamanda. Onu da qeyd eləyək. Bizim profitimiz true profitimiz və false profitimiz nə qədər olubdur, onları göstərəcəm. Və belə deyək, indi biz nə eləmişik? Bu maliyyə hesabatı gördüyünüz kimi səhvən 18.000 motor expense tanınandan sonra profitin formalaşması ilə əmələ gəlibdir. Və mənim false profitim nə qədər olubdur? False profit olubdur 83.600.
belə deyək, 83600. Və indi gəlin bu profiti biz adjust edək. Biz bu profiti adjust etsək, onda gərək biz bu 18000-i expense olaraq deyil, expense-lərdən silək, non-current asset olaraq, yəni motor van olaraq, ayrıca bir non-current asset olaraq tanıyaq. 18000. Baxın bu formada. Və belə deyək, bu 2 milyonun da total assetləri cəmiyyətə daxil eləyə və maliyyə bərabərliyi qorunmuş olsun. Gördüyünüz kimi bizim adjust edilmiş profitimiz nə qədər olacaq? 101600. Ancaq bundan əlavə mən bu motor vəni 18000-i non-current assetimi tanıyıramsa gərək onu 25%-də amortizasiya edeyim də və alış ilində full year depreciation hesabladığıma görə onun amortizasiyası belə deyə full year olacaq. Yəni 18000-in 25% proportional hesablamağa ehtiyacı yoxdur və fərqi yoxdur hansı tarixdə almışam il ərzində. Və motor van depreciation olacaq. Bu 18000-in neçə faizi qədər? Bu 18000-in uşaqlar 25% qədər olmalıdır. Və depreciation-ın double interest-ində buradan ayrıca qeyd edirəm. Depreciation-ın double interest-ı uşaqlar olacaq. Debit depreciation charge SPL hesabatına gedir. Credit isə accumulated depreciation. Bu isə SOP hesabatına gedir. Gəlin hesablayaq amortizasiyanı. Bu bərabər olmalıdır 18000-in 25%-də. 0-dan 25. Və bu da bizə verir 4500. 4500. İndi mən nə edirəm? Debit depreciation charge expense olaraq depreciation expense olaraq göndərəcəm SPL hesabatına 4500 və nəticə itibarilə mənim profitim gördünüz azaldı. Biraz 97100 oldu. Və kreditdə accumulated depreciation-ı göndərəcəm bura. Bu formada və accumulated depreciation olacaq mənfi 4500 və nəticə etibarı ilə mənim total assetlərim olacaq 2.13.500, total liability və equity-im olacaq 2.13.500, yəni maliyyə bərabərliyi qorunacaq və mənim true profitim isə olacaq true profit olacaq 97100. Qeyd eləyək onu 97100. 97100 true profit aldım və bu true profit olar. Baxaq görə bizim doğru cavabı almışıqmı? Gördüyünüz kimi cavabımız 97100-dür. Bu formada misalın həllini həyata keçirdik. İndi isə keçək 17.9-cu testin izahatına. 17.9-cu testin nə buyurur? Buyurur ki, an organization restores its petty cash balance 250. Əla, bu deməkdir ki, belə deyək, şirkət öz təşkilat, öz petty cash balansını 250-yə restore edir. Hər ay. Yəni, hər ay, elə bil ki, 250-yə tamamlayır. During October, the total expenditure column in the petty cash book was calculated as being 210. Və buyurur ki, bizim petty cash expense-imiz 210 olmuşdur. Petty cash expense-inin double entry-sində necə olacaq? Credit petty cash, debit petty cash expense. Belə deyək, sadə formada. Və bu debit petty cash expense-də trial balance-da debit tərəflərdə görsənəcək. Elə deyilmi? Bəli. Yəni, o 210 debit tərəflərdə görsənməlidir. Ancaq burada bizə yazır ki, the analysis column posted to the nominal ledger totalı only 200. Ancaq 210 göstərmək əvəzində götürüb debit 200 yazıbdılar. Bu isə o deməkdir ki, bizim belə deyək, debit tərəfimiz 210 olmaq əvəzinə 200 sınaq balansında 200 olubdur və 10 dollar az göstəribdir. Deməli, nə baş veribdir? Bizim sınaq balansımızın debit tərəfi 10 dollar az olubdur nəticə etibarilə. Ne buyuruyor ki, which of the following would this error cause? Yəni, verilənlərdən hansına bu səhv səbəb ola bilər? Əlbəttə ki, kredit tərəfin debit tərəfdən 10 çox olmasına, yəni the trial balance being 10 dollars higher on the credit side. Yəni, cavabımız olmalıdır burada B bəndi. Yəni,
Kredi tərəf debit tərəfdən 10 dollar çox olmalıdır. 17.9-cu testin izahı belə. İndi isə keçək 17.10-cu testə. Mənim ən çox sevdiyim testlərdən biridir. İzah edəcəm niyə. Buyurur ki, net profit was calculated as being 10.200. Yəni bizim net profitimiz 10.200 olmuşdur. It was later discovered that capital expenditure of 3.000 dollar had been treated as revenue expenditure. Və revenue receipts 1400 had been treated as capital receipts. İndi 17.10-cu testi mən Excel faylda sizə izah edeyim. Deməli, Excel faylımıza keçək. 17.10-cu test. Baxın, belə de, bizim profitimiz bütün bu hadisələr baş verəndən sonra 10.200 olubdur. Və belə deyim, 3.000 capital expenditure, revenue expenditure olaraq tanınıb, çıxıldıqdan sonra bu profit formalaşıbdır. Yəni biz belə deyim, bütün bu hadisələr baş verməzdən əvvəlki profiti x qəbul edək. Deyək ki, həmin o x profitdən 3.000 dollar revenue expenditure çıxılıbdır və nə əldə qalıbdır? Belə deyək, 10.200 profit əldə qalıbdır. Ancaq əslində isə nə baş verməli idi? Bu 3.000 çıxılmamalı idi. Yəni, mən geri qayıdacam, yəni düzgün profitə, daha doğrusu, bunlar əvvəlki profitə, bu hadisələr baş verməzdən əvvəlki profitə qayıdıb, sonra o profiti yenidən adjust edəcəm. Baxaq, ondan sonra buyurur ki, and revenue receipts 1400 had been treated as capital receipts. Burada isə belə deyək, revenue receipts capital receipts olaraq tanınıbdırsa, o zaman belə çıxır ki, SPL hesabatına heç bir entry daxil edilməyibdir. Yəni bu 1400 ilə bağlı, amma edilməli idi. İndi mən belə deyək, x profitə qayıdım. Yəni bu hadisələr baş verməzdən əvvəlki profitə. Həmin profit olmalıdır, uşaqlar. 7200. Baxın belə. 7200 olmalıdır həmin profit. İndi isə bunları silirəm və burada mən adjusted profit qeyd edirəm. Profit adjusted. Adjusted profiti qeyd edirəm və adjusted profiti gəlib çatmaq üçün nə baş verməlidir? Birinci növbədə, belə deyək, mən bu 3000-i hadisələr baş verməzdən əvvəlki x profitdən çıxmalı deyiləm bu 3000-i. 3000-dən bağlı heç bir şey eləməyə ehtiyac yoxdur. Ancaq bu 1400-i isə revenue receipti götürüb capital receipt olaraq tanıyıbdılar. Yanınızda saxlayın capital receipt deyəndə ağlınıza birinci nömrədə bir şey gəlsin. Capital receipt deyəndə səhm emissiyasına görə əldə edilən gəlirlər var. Baxın, bu gəlirlər ağlınıza gəlsin birinci növbədə. Hansı ki, o SPL hesabatında yazılmır. Əgər mən 1400-ü götürüb capital receipt olaraq tanımışamsa səhvən, onda deməli SPL hesabatında yazmamışam. Ancaq burada isə deyir ki, bu səhvdir əslində, o revenue receiptdir, capital receipt deyil. Onu SPL hesabatında tanımaq lazımdır. Deməli, nə edirik? Götürürük o receipti SPL hesabatında gəlir olaraq tanıyırıq 1400. Və nəticə etibarilə mənim adjusted profitim bu ikisinin cəmini verir mənə. Yəni 8600 cavabım olmalıdır burada uşaqlar B bəndi. Ancaq cavabımız gördüyünüz kimi bizə verdinə D bəndi. Bu o deməkdir ki, biz nə isə burada əvvəlcədən yanlış hesablamışıq. Burada sadəcə hesablama səhvi ola bilər. Başqa bir şey ola bilməz. Burada nə isə hesablamışıq? Bu 7200 deyil. Bu əslində 13200-dür. Çünki mən 13200-lə 3000 çıxsam əlimdə 10200 qalar. Ona görə burada mən sizə hesablama səhvinə yol vermişəm. İndi isə mən bu 13200-ə gəlib çıxandan sonra, yəni x profit əslində 13200-dür. Profit adjusted. Profit adjusted üstünə nə gəlməliyəm? 1400-ü gəlməliyəm. 1400-ü gəldi. Və bu ikisinin cəmi mənə verməlidir 14600. Burada da cavabım gördüyünüz kimi olduğu D bəndi. 14600. Baxın, burada sadəcə olaraq hesablama səhvi oldu. Və başqa nəzəri hər şey düzdür.
17.11. testin izahatına keçək indi isə. 17.11. testə nə buyurur? Mən ən çox sevdiyim testlərdən biridir, ümumiyyətlə. 17 nömrəli testlərdə. The accountant at Investotech discovered the following errors after calculating the company's profit for. Belə deyək, profiti hesablayarkən aşağıdakı səhvlərə rast gəlibdir. Məsələn, accountantı. What is the effect of these errors on gross profit and net profit? Və deyir ki, bu səhvlərin gross profitə və net profitə olan təsiri nədir? Bu misalın üstündə biraz qalacaq, sonra görə bəri başdan özünüzü hazırlayın. Yəni, həlli biraz uzun çəkəcək misalın. Birinci bizə, biz neyiniyək? Birinci növbədə götürək maliyyə hesabatını quraq, hansı ki mən qurmuşam. Və mən hər şeyi hesablamışam, qeyd eləmişəm, bütün double entry-ləri yazmışam. Maliyyə hesabatını isə izah edeyim. Baxın, burada gördüyünüz kimi SOP hesabatımızdır. Burada isə SPL hesabatımızdır. Yəni, verilənlərlə bağlı heç bir şey daxil eləməmişəm. Ancaq başqa əməliyyatlar olubdur. Məsəl üçün, bu sadəcə bir belədiyədə özümüzdən atdığımız bir maliyyə hesabatıdır. Ancaq verilənlərlə bağlı heç bir şey daxil edilməyibdir bura. Və bizim profitimiz 691.600-dür burada gördüyünüz kimi ilərisində. Və alt exit yenə məni əsəbləşdirdi. Və heç nə daxil eləməmişəm bura, heç bir rəqəm daxil eləməmişəm. Belə deyək, mənim opening inventory-im var sadəcə əlimdə. Heç bir purchase-im olmayıbdır. Heç bir closing inventory-im olmayıbdır. 10.000 purchase-im hamısı mənim cost of sales-imi formalaşdırıbdır. Və mənim gross profit-im bu qədər olub, net profit-im bu qədər olubdur. Nəticə itibarilə gördüyünüz kimi maliyyə bərabərliyi belə formada qorunubdur. İndi mən nəyəcəm? İndi mən verilənləri səhv formada daxil edəcəm maliyyə hesabatına və əldə elədiyim yanlış profiti burada qeyd edəcəm. Gross profiti və net profiti. Sonra isə o səhvi düzəldəcəm və düzgün formada maliyyə hesabatına daxil edəcəm profiti və düzgün gross profiti və net profiti burada qeyd edəcəm. Və aradakı fərqi də bu iki xanada qeyd edəcəm. Gross profit və net profit üçün. Və belə deyək, double entry-ləri mən yazmışam artıq hər bir səhvlə bağlı. Aktual, yəni faktiki olaraq edilmiş səhvin double entry-lərini qeyd eləmişəm. Onların hamısının üstündən bir-bir keçəcəm mən. Və maliyyə hesabatını birlikdə daxil edəcəyik. Deməli, bizə buyurur ki, non-current asset costing 50.000 has been included in the purchase account. Yəni, non-current asset almışıq 50.000 dəyərində. 50.000-lik non-current assetin alışının double entry-si nədir uşaqlar? Debit non-current asset 50.000, credit cash 50.000 deyək ki, nəqd almışıq. Ancaq biz götürüb onu belə yazmışıq. Debit purchase account-a daxil eləmişik, hansı ki, SPL hesabatına göndərmişik, cost of sales-a və credit cash olaraq qeyd eləmişik. Gəlin, indi bunu maliyyə hesabatına daxil edək. Götürək purchase-lərimizi 50.000 artıraq. 50.000 və cash-imizi də 50.000 azaldıq uşaqlar. Çıxılsın 50.000 bu formada. Yəni səhv formada hesablayıram hər ikisini. Maliyyə hesabatına daxil edirəm sonra. İkincidə isə mənə deyir ki, biz stationary costing, stationary bilirsiniz də, yəni stolsuz avadanlıq, belə deyək, dəftər, ruçka, bloknot kimi xərclərdir və s. 10.000 xərcimiz tutubdur və elə bil ki, ona closing inventory of raw materials. Onu biz closing inventory olaraq tanımışıq instead of stationary expense, yəni stationary expense kimi tanımaq əvəzinə. İndi stationary expense-in double entry-si credit, doğru double entry-si cash-dir, debit stationary expense-dir. Ancaq biz götürüb nə yazmışıq? Credit closing inventory tanımışıq onu səhv. Debit isə götürüb inventory account-da tanışır. Debit isə inventory account-da tanışır. Bu formada səhvə. İndi biz nə etməliyik? İndi biz götürməliyik bu elədiyimiz səhvi düzəltməliyik. Gəlin bu elədiyimiz səhvi düzəldək. Daha doğrusu bu səhvin özünü qeyd eləyək maliyyə hesabatında. Closing inventory tanımışam.
10.000 kredit olarak daxil elədim maliyyə hesabatına və debit də inventory accountda tanımışam 10.000. Bu formada və bunu qeyd edəndən sonra əldə elədiyim net profit və gross profit 651.600 olubdur. False profitləri qeyd edək. False gross profiti 651.600 və false net profiti qeyd edək. 651.600. Hələ ki fərq mənə gördüyünüz kimi bunu verir. True profiti daxil edəndən sonra konkret fərqi tapacağam. İndi isə bu elədiyim səhvi gəlin düzəldək. Correction of errors eləyək. Baxın. Birincidə mən nə etmişəm? Götürüb debit purchase tanımışam. Credit cash-i düz tanımışam. Ancaq debit purchase-i səhv tanımışam. Nə etmək lazımdır? Purchase account-a credit etmək lazımdır. Səhvi düzəltmək üçün credit purchase yazmaq lazımdır. Credit purchase nə qədər? 50.000. Debit isə götürüb nə yazmaq lazımdır? Non-current asset yazmalıydım, amma yazmamışam. Deməli, non-current asset tanımaq lazımdır debit. Non-current assetlərimi 50.000 artırmalıyam. Bu formada və bunu maliyyə hesabatına işləyək. Və purchase credit eləyək 50.000. Sildim 50.000 purchase-ləri. Və non-current assetləri, uşaqlar, equipment-i 50.000 artırıram bu formada. Gördüyünüz kimi. Və ikinciyə düzəliş eləyək. İkinci errora düzəliş verək. İkinci errorda debit, inventory, debit stationary expense, credit, cash yazmaq əvəzinə götürüb yazdığım şeylərə baxın. İndi gəlin bu səhvi düzəldək. Bu səhvi düzəltmək üçün nə etmək lazımdır? Birinci növbədə credit closing inventory-ni silmək lazımdır. Debit closing inventory yazıram. Inventory 10.000 və kreditdə inventory account yazıram. Ümid edirəm, inventory dərsindən siz closing inventory-nin double entry-sinə yaxşı bələdsiniz. Bu formada və indi bu belə deyək. Bunları siləndən sonra isə yazılmalı olanları yazmaq lazımdır. Yəni yazılmalı olanları yazaq. Debit stationery expense tanınmalıdır 10.000 və credit cash tanınmalıdır 10.000 bu formada və götürülərin hər birini icra edək correction closing inventory-ni şalır. Buradan silirəm delete və eyni zamanda da inventory account-ı silirəm buradan delete və götürürəm bu ikisini qeyd elədim. İndi isə debit stationary expense və credit cash-dan 10.000 tanımaq lazımdır. Burada mən stationary expense-i 10.000 tanıyıram və cash-imi də 10.000 azaldıram, credit eləyirəm. Çıxaq 10.000. Bu formada maliyyə bərabəri gördüyünüz kimi qorundu. İndi mən profitim, true profitim nə qədərdir? True gross profitim və true net profitim. Gördüyünüz kimi mən true gross profitim 691.600, true net profitim isə 681.600-dür. Gəlin bunları qeyd eləyə yerində və diferensi nə qədər olduğunu tapaq. Deməli 691.600 və 681.600. Bu formada gördüyünüz kimi əgər mən true əvəzinə false yazsam, onda mənim gross profitim 40.000, net profitim isə 30.000 az qiymətləndirilmiş olur. Deməli, bizim cavabımız olacaq nə? Bizim cavabımız olacaq understatement of gross profit 40.000 and understatement of net profit 30.000. Cavabımız olmalıdır A bəndi, buradan da gördüyünüz kimi. İndi isə keçək 17.12 testin izahatına. 17.12 test. Buyurur ki, a purchase return of $48 has been wrongly posted to the debit of the sales returns account, but has been correctly entered in the supplier's account. Which of the following minimum trial balance would be correct? Bizə deyir ki, purchase return $48 has been wrongly posted to the debit of the sales returns account. Purchase returns $48. Yəni birinci bunu double entry-sini yazaq. 17.12. Gəlin birinci bunun double entry-sini qeyd eləyək
True double entry necə olmalıdır? Purchase returns-ın true double entry-si baxın bu formada olur. 48 qeyd eləyək əvvəlcə. Credit purchase returns olur. Returns olur. Debit isə payable olur. Yəni borcunuz azalır. 48 dollar. İndi səhvən biz necə yazmışıq bu double entry-ni? Gəlin baxaq. Səhvən biz deyir ki, purchase return-ı götürüb debit eləmişik sales return-a. Yəni double entry-nin digər tərəfinin isə doğru olduğunu buyurur. Yəni supplier account deyəndə uşaqlar 17.12-də. Supplier account deyəndə nə başa düşürük biz? Supplier account deyəndə payable account-u başa düşürük. Və payable tərəfi də double entry-nin burdan belə başa düşürük ki, düzgün qeyd olunubdur. Ancaq kredi tərəfi isə kredit purchase return 48 yazmaq əvəzinə debit sales returns 48 yazmışıq. Baxın bu formada debit tərəfi düzgün qeyd olunub. Debit 48. Kreditdə isə kredit purchase returns yazmaq əvəzinə biz yazmışıq debit sales returns. Nəticə etibarilə nə baş veribdir uşaqlar? 2 dənə debit enter eləmişik 48 48 sınaq balansına. Ona görə də sınaq balansının debit tərəfi kredit tərəfindən 96 dollar çox olubdur. Və bu səhvə görə də nə baş verəcək? Debit side to be 96 dollar more than the credit side. Nəticəsi də bu olacaq bu səhvə uşaqlar. Cavab oldu D bəndi. Gördüyünüz kimi cavabın doğruluğunu da yoxladıq. İndi keçək 17.13-cü testin izahatına. Buyurur ki, two types of common errors in bookkeeping are errors of principle and errors of transposition. Yəni, bizim belə deyək, ümumən, kestiyimiz ümumən 5 dənə error növü var və onlardan ikisi də errors of principle və errors of transposition-dır. Və buyurur ki, which of the following correctly states whether or not these errors will be revealed by extracting a trial balance? Və yəni bizdən soruşur ki, bunlar sınaq balansında fərqə səbəb olur, yoxsa olmur. Belə deyək, errors of principle sınaq balansında fərqə səbəb olmur. Çünki bir debiti götürüb başqa bir debitə və yaxud bir krediti götürüb başqa bir kreditə yazmaq kimi bir şeydir bu. Ancaq transposition error isə mütləq şəkildə fərqə səbəb olur. Ona görə də, çünki iki rəqəmi yerin səhv salırsınız, bir debit götürüb 78 yazırsınız, kredit isə 87 yazırsınız və istər-istəməz fərqə səbəb olur debitlə kredit arasında. Və ona görə də errors of transposition will be revealed olacaq, errors of principle isə will not be revealed olacaq. Cavabımız D bəndi. Buradan da gördüyünüz kimi 17.13-cü cavabı. D bəndi. Keçək 17.14-cü testin izahatına. 17.14-cü testdə buyurur. Aha, bir sınaq balansını quraq. Götürək bu rəqəmləri aid olduğu kimi debitə və yaxud kreditə yazıq. Və burdan da capital account, bilirik ki, kredit accountdur. Capital accountın nə olduğunu tapaq. Gəlin qeyd edək. Non-current assets bilirsiniz ki, debitdir. Gəlin non-current assets-i biz debit tərəfdə qeyd edək uşaqlar. Nə qədərdir məbləğ? Non-current assets 85.000 debit tərəfdə qeyd olunmalıdır. Bunu qeyd elədik. Sonra receivables. Bilirsiniz ki, receivables da debitdir. Onu da debit tərəfdə qeyd eləyək. Sonra trade payables bilirsiniz ki, kreditdir. Onu da qeyd eləyək kredit tərəfdə. Ondan sonra bank loan bilirsiniz ki, kreditdir. Onu da kredit tərəfdə qeyd elədim. Ondan sonra hər bir şey, hər bir məbləği, rəqəmi qeyd edirik. Və qeyd elədiyisə də saraldıram. Ondan sonra bizdə var nə? Allowance for depreciation. Yəni bu yadda saxlayın. Accumulated depreciation deməkdir. Eyni sözdür. Yəni accumulated depreciation da bilirsiniz ki, kreditdir. Ondan sonra inventory 4000. Inventory özü debitdir. 4000. Ondan sonra bizdə accruals var. Accruals kreditdir. Current liabilitylərdə yazılır. Qeyd elədik. Ondan sonra bizdə nə var? Prepayment. Prepayment 2000.
debitdir və bank overdraftda kreditdir. 36.000. İndi məndən kapitalı soruşur. Kapital nə qədərdir görəsən? Kapital çox olur. Əlbəttə ki, belə deyim, kreditlər tərəfdə yazılır və bu işinin fərqinə qədər olacaq kapital əslində. Yəni bu çıxılsın bu. Oldu nə qədər? 62.000. Kapitalı tapıq ki, kapital 62.000-dir. Siz də baxın bu formada tapa bilərsiniz kapitalı. C bəndi. Ən asan bir testdir əslində, elə çətin bir test sayılmaz. İndi edirəm, başa düşdünüz. 17.15-ci testə baxaq. Eyni tipli testdir. Həll eləyək. Buyurur ki, gördüyünüz kimi aşağıdakı balanslar var və sınaq balansı qurun və sınaq balansından da bank loanının məbləğin verilməyibdir. Həmin o bank loanının məbləğini tapın. Həli, gəlin tapaq. Biz bilirik ki, payables nədir? Payable uşaqlar kreditdir. Yazdıq onu kredit tərəfdə. Kapital. Kapital bilirik ki, kreditdir. Yazdıq onu kredit tərəfdə. Surətlə həll edirəm. Purchase debitdir. Yazdıq purchase-ləri debit tərəfdə. Sales kreditdir. Yazdıq sales-ləri kredit tərəfdə. Ondan sonra other expense debitdir. Yazdıq debit tərəfdə. Ondan sonra receivables debitdir. Yazdıq debit tərəfdə. Ondan sonra purchase returns kreditdir. Yazdıq kredit tərəfdə. Non-current assets debitdir. Yazdıq debit tərəfdə. Ondan sonra cash in bank debitdir. Yazdıq debit tərəfdə. İndi bizim bank loanımız, bilirsiniz ki, kredit hesabdır, uşaqlar, bank loan. Və o da nəyə bərabər olacaq? Əlbəttə ki, total debitlər çıxılsın total kreditlərə bərabər olacaq. Yəni 46.000. Cavabımız oldu nə? 46.000. Görünüz kimi. 46.000. Görə düzgün almışıq? Bəli, düzgün almışıq. Cavabımız 46.000-dir. İndi isə keçək 17.16-cı testin izahatını həyata keçirdi. Bu da mənim sevimli testlərimdəndir. 17.16 və bunu da biz maliyyə hesabatının köməli ilə həll edəcəyik uşaqlar. Bütün rekordları mən apardım vaxtımızı itirməmək üçün və gəl misalı oxuyaq başlanaq da. Buyurur ki, şirkətin 650 total əsətləri var idi. Əla, nə gözəl. 650. Onda maliyyə hesabatını ilə quraq ki, bizim total əsətlərimiz 650 olsun. Belə deyək, maliyyə hesabatını elə quraq ki, bizim total əsətlərimiz 650 olsun. Əla, və net profit edəm 150 idi. Əla. Elə eləyək ki, bizim total əsətlərimiz 650, net profitimiz də 150 olsun. İndi necə? Mən bunu quracam belə. Mən bu total əsətlərin 650, biz 17.16-cı testə baxırıq. Net profit isə 150 olmalıdır. Bu formada burada mən belə deyim. Bunu 600 qeyd edeyim. Bunu da 100 qeyd edeyim. İndi başa da 50 qeyd edeyim. İndi başa düşəcəksiniz. Niyə görə bura 600 total asset yazdığımı? Çünki hələ heç bir entry daxil eləməmişəm digər verilənlərlə bağlı. Nəticə itibarilən bu total assetlər 650 olacaq və net profit də 100 yox, 150 olacaq. İndi görəcəksiniz. Və buyurur ki, inventory costing 50 with a resale value of 75. Resale value bizə maraqlı deyil. Was received into the warehouse 2 yanvar 2014. Yəni, növbəti il ambara qəbul edilibdir. And including the inventory value that was recorded in the financial statements 31 dekabr 2013. Ancaq ilin sonunda isə closing inventory-nin tərkibinə daxil edilmişdir. Closing inventory-nin tərkibinə daxil edilmənin double entry-si nədir? Credit closing inventory, debit inventory account. Baxın, səhvən biz götürüb bu double entry-ni vermişik. Eləmi? Səhvən biz bu double entry-ni vermişik və bunları silin. Səhvən bu verdiyimiz double entry-nin nəticəsində closing inventory deyək 50.000 olmuşdur. Hansı ki, mən bu növbəti il verməliydim bu double entry-ni, ancaq götürüb bu il vermişəm səhvən. Və mənim inventory accountumda 50.000 artmışdır uşaqlar.
Nəticə itibarilə mənim total assetlərim 650 və mənim profitim də 150 olmuşdur. İndi isə nə etmək lazımdır? Bu səhvi düzəltmək lazımdır. Bu səhvi düzəltmək üçün true variantı bilmək lazımdır. True variant nədir? True variant böyür ki, heç nə yazılmasın. Correction edən zaman o zaman nə edirik? Yazdığımızı, bütün yazdıqlarımızı geri qaytarırıq. Yəni, götürüb. Credit, inventory, inventory 50.000-ə qeyd edirik. Və eyni zamanda da debit closing inventory 50.000 qeyd edirik. Bu formada yenə də correction-ları yerinə yazaq. Götürək bu closing inventory-ni azaldaq. Profitimiz gördünüz, avtomatik azaldı oldu 100.000. Və eyni zamanda inventory accountu da 100.000 azaldı. Total assetlərimiz qayıtdı yenə oldu 600.000. Gördüyünüz kimi. Bu misalı belə sadə formada həll edə bilərsiniz. Deməli, bu səhvləri biz yazmasaq, onda bizim total profit, total net assetlərimiz, daha doğrusu total assetlərimiz olacaq 600.000, total profitimiz də olacaq 100.000. Cavabımız da gördüyünüz kimi B bəndidir. İndi isə keçək 17.17-ci testin izahatına. 17.17-ci test Accruals and Prepayments dərsinin testidir. Eybi yox, bu misalı həll edək. Accruals and Prepayments-dan yadınızdadırsa, belə deyək, bu misalın həlli forması yadınızdadırsa, sizin üçün lap asan da olacaq. Çünki mən hər şeyi elə bil ki, qaldığı yerdən davam eləmiş kimi izah eləyəcəm, nəinki başa qayıdacaq. The electricity account for Jingles Corporation. Hala gördünüz kimi, ilimiz qurtarır. 30 iyun 2011-ci il tarixində, periodumuz daha doğrusu bu tarixdə bitir. Yanot periodu qeyd eləyək 17.17-ci testdə. Gördüyünüz kimi mən qeyd eləmişəm. 1 iyul 2010-da başlayıb, 31 iyun 2011-də qutaran period burada açıq mavi rəngdə işarələnibdir. İlin əvvəli beginning bu tarixdir, sonra da bu tarixdir. Oxla göstərmişəm gördüyünüz kimi. Ondan sonra ayları qeyd eləmişəm. İyul, avqust, sentyabr, oktyabr, noyabr, dekabr və iyunda bitir. Sonraki period yenə iyulla başlayır. Əvvəlki periodda belə deyək, iyun ayında bitir. Gördüyünüz kimi bu formada. Və mənə belə deyim, kvartalların bölgüsü verilibdir. Kvartalların bölgüsünü həyata keçirdərkən yenə də deyirəm, həmişə qeyd elədiyim kimi, kvartalın bitmə periodu və kvartalın ödənişi tarixlərini sizə verirsə, yəni kvartalın bitmə tarixini və ödənişi tarixlərini hər ikisini sizə verirsə, yanında siz kvartalların bitmə tarixinə görə bölün. Yox, əgər kvartalın bitmə tarixini vermirsə, o zaman ödəniş tarixinə görə kvartalları bölə bilərsiniz. Çünki kvartalın bitmə tarixi daha dəqiq tarixdir bir kvartalın bölgüsü üçün. Deməli, bizim tarixlərimiz 31 iyul, 31 oktyabr, 31 yanvar. Mən də bölgünü həyata keçirdirəm. 31 iyul, 31 oktyabr, 31 yanvar və avqust, daha doğrusu aprel. Özür istəyirəm, aprel ayı, mart, aprel ayının sonu. Gördüyünüz kimi bu formada kvartalları bölürəm. Və 31 iyul 2020-ci il tarixində bitən period üçün, 2020 il tarixində bitən period üçün, 2020, daha doğrusu 2010-cu il tarixində bitən period üçün, mənim kvartal üçün daha doğrusu. Mənim məbləğim 600-dür. Yəni, bu kvartala düşən elektrisiti çərci 600-dür. Növbəti kvartala 720, ondan sonraki 900, ondan sonraki 840, ondan sonraki kvartalı verməyib. Belə olan təqdirdə nə edirsiniz? Belə olan təqdirdə götürüb əvvəlki kvartalın məbləğini sonraki kvartalda qeyd edirsiniz. Uşaqlar, yaddan çıxartmayın bunu. Əvvəlki kvartalın məbləğini sonraki kvartalda qeyd edirsiniz. Bunu bu formada yadda saxlayın. Bu belə bilinsin. Və bizə eyni zamanda belə bir informasiya da verilir ki, belə deyək, ilin əvvəlində olan accrual 300-dür. Onda biz belə başa düşürük ki, bu kvartal məbləği 600-dürsə və ilin əvvəlində olan accrual 300-dürsə, deməli bu 300 məbləğ əvvəlki perioda aiddir. Bizim perioda düşən məbləğ isə bu 1 aylıq məbləğ isə 300 olacaq da götürüb 600-ü 3-ə bölüb
200'ü bizim perioda aid eləmir. 600'ün zaten bize misalda verildi ki, yarısı evvelki perioda aiddir. Bunu deyilsin, onu da biz avtomatik başa düşürük ki, yarısı da bizim perioda aiddir. Bu formada qeyd elədik. 720'nin hamısı bizim perioda aiddir uşaqlar. Ona göre hamısını bizim periyod için götüreceğim. Ondan sonra 900'ün hamısı aynı zamanda bizim periyoda aittir. Ona göre de 900'ün hamısını bizim periyod için götüreceğim. Ve 840'ın da bu 840'ın hamısı bizim periyoda aittir. Ona göre 840'ın da hamısını götüreceğim. Ve bu 840'ın ise belə deyim, hakkında informasiya ümumiyyətlə verilməyibdir. Və biz bunu proportional şəkildə bölgüsünü həyata keçirdəcəyik və bu 840-ı belə deyək 3-də 2-sini bizim perioda aid eləyəcəyik. Baxın bu formada 560. İndi isə bizim belə deyək electricity expense'imiz olacaq nə qədər? Electricity expense'imiz olacaq. Baxın, bu məbləğlərin cəmi qədər. Baxın, bu məbləğlərin cəmi qədər olacaq. Və biz də götürək bu məbləğləri toplayaq bu formada. 3320. Və bizim ilin sonunda da accrual'ımız qaldı. Accrual. Accrual'ımızda olacaq, baxın bu 560 sadəcə olaraq. 560 da oldu bizim accrual'ımız. Cavabımız belə bu formada. SOFP hesabatında 560 accrual və SPL hesabatında da 3320. Cavabımız olmalıdır A bəndi. İndi isə keçək 17.18-ci sonuncu testin izahatına. 17.18-ci testdə nə buyurur? Buyurur ki, belə deyək, Paula, 17 cavabını yoxlamadıq, gördüyünüz kimi yoxladıq, cavab düz gəldi, A bəndə. İndi isə 17.18-ci testin izahatını keçirəm. Paula reconciled its receivables control account and has discovered the following items. Əla. Buyurur ki, öz receivable-larını, receivable control account-unu reconcile edir, yəni üzləşdirir. Və aşağıdakı fərqləri tapıbdır. An invoice birinci də buyurur. For 110 had been recorded in the receivables ledger as 1100. Yəni, götürüb elə bil ki, invoice-i receivables ledger-də, hansı ki, bu receivable control account-a aidiyyət olmayan bir şeydir. Bu list of balances-dir. Yəni, double entry sistemindən söhbət getmir. Və qeyri-double entry sistemində səhv baş veribdir. Deməli, nə eləmək lazımdır? Qeyri-double entry sistemdə də düzəltmək lazımdır həmin səhv. Və suala fikir verin. Və should each of the corrections be corrected? Yəni, bu səhvlər harada düzəldirməlidir? Məsəl üçün, birinciyə baxan kimi avtomatik başa düşürük ki, birinci səhvi biz düzəltməliyik elə receivable ledger-də da control account-da yox. Çünki receivable ledger belə deyim, double entry sistemi deyil, ancaq control account isə double entry sistemidir. Yəni, burada bu ayrımı başa düşmək lazımdır. İkinciyə baxaq. A cash sale used to a customer had been posted to the receivables ledger. Əla. Bunu səhvdə elə receivable ledger-dən söhbət getdiyinə görə receivable ledger-də düzəltmək lazımdır. Deməli, cavabımız oldu D bəndi. Receivable ledger, receivable ledger. Daha nəinki control account. Burada control account-da heç bir düzəliş eləməyə ehtiyacı yoxdur. Cavabımız oldu D bəndi. Bu qədər dostlar. Biz 17 nömrəli testlərin izahatını bitirdik. Ümid edirəm, baxdınız, şeylər başa düşdünüz. Əgər bəyəndinizsə, o zaman videonu da bəyənməyi yaddan çıxartmayın və mümkünsə kanala subscribe olun ki, izləyicilərimizin sayı artsın, kanalımız böyüsün, daha çox insan istifadə eləsin və mümkünsə özünüz kimi FC hazırlaşan dostlarınızla mütləq şəkildə paylaşın, onlar da faydalansınlar, istifadə edə bilsinlər videolardan və qeyd edim, aşağıda sağda görürsünüz, mobil nömrəmiz var, eyni zamanda bizim mail ünvanımız var. Yəni, bunu ora qoymaqda əsas məqsədimiz budur ki, suallarınızı bizə ünvanlaya biləsiniz. Belə deyək,
fikirlərinizi bizimlə paylaşasınız. Əsas məqsəd budur, heç bir maddi məqsəd güdülmür. Və bundan əlavə qeyd edim ki, mümkünsə bacardığınız qədər maksimum dərəcədə imtahanlara özünüz hazırlaşın. Gözləməyin ki, kimsə gəlib sizin yerinizə imtahanlara hazırlaşsın. Zaten bu testləri hazırlayıb YouTube-a qoymaqda əsas məqsəd budur ki, özü hazırlaşan, imtahanı özü hazırlaşan dostlarımıza birinci növbədə kömək olaq. Yəni, imtahana özün hazırlaşmaq o demək deyil ki, mənim imkanım yoxdur, mən kursa gedə bilmirəm, imtahana oturum, özüm hazırlaşım. Bu o demək deyil. İmtahana özün hazırlaşmaq o deməkdir ki, sən özünə güvənirsən və bilirsən ki, sənin kursun və yaxud digərlərinin köməyinə ehtiyacın yoxdur. Sən özün tək başına bunun öhdəsindən gələ bilərsən və sənin özünə olan özgüvənin tamdır. Ona görə öz güvəninizi belə deyim, qoruyun uşaqlar. Öz güvəninizi qoruyun və öz gələcəyinizi özünüzdən başqa heç kimə etibar eləməyin. Və bu yolda da bacardığım qədər maksimum mən sizə kömək olmağa çalışacağım. Söhbət financial accounting-dən gedir hələ ki. Maksimum dərəcədə sizə kömək olmağa çalışacağım vaxtım və imkanım çatdığı müddət ərzində. Bu qədər dostlar. Çox sağ olun. Özünüzdən müğayət olun. Əgər videonu axıra qədər izlədinizsə, sizi həqiqətən də səbrinizə, hövsələnizə görə təbrik edirəm. Sağ olun. Özünüzdən müğayət olun. Növbəti dərsdə əsas məsələ accounting testlərinizin haqqında görüşənə qədər. Hələlik.